Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan və Azərbaycan tərəfləri arasında atışma nəticəsində Ermənistan tərəfi itki verib. Bu barədə Ermənistan Kivdə məlumat yayılıb. Qeyd edilir ki, Ermənistan tərəfindən 10 nəfər ölüb, 6 nəfər yaralanıb. Eyni zamanda vurgulanır ki, 6 erməni hərbçi əsir düşüb, Ermənistan tərəfi 2 döyüş mövqeyini itirib.